Qəpiklərini versəm olar, 1 qəpik, 2 qəpik. Heç kim götürmür, qalır üstündə. Kimə verəcəm onu? Bir yığılıb qalan sonra. Nə bank götürür, başı batsın var. Nə əhali götürür, heç kim götürmür. İncim yox olar, bizim bir şey yox. Verə bilərsiniz, burada xırdanadır məndə, 1, 3, 5 qəpik. 5 qəpik götürürlər, qalmışlar. Saqqız neçəyədir? Burada məndə 1, 3 və 5 qəpiklər nədir? Verə bilərsiniz. Lanı sosunu verəmək. Hə? Bilet götürmüşsün. Mən yığam banka zıdırdım. Havada aptek var. Aptek götürəcək? Belə qəpik nə ödəyəcəm? 1 qəpik, 3 qəpik, 5 qəpik. Götürə bilərsiniz. Götürə bilməzsiniz. Şəhərin mərkəzinə getdiyimiz bir çox mağaza, aptek və köşklərdə 1 və 3 qəpiklərlə ödənişdən imtina etdilər. Bəzilərində 5 qəpiklə ödənişi də götürmədilər. Səbəbini soruşanda isə müştərilərin 1, 3 və 5 qəpikləri qəbul etmədiklərini bildirdilər. 1, 3 və 5 qəpiklərlə ödəniş etdikdə satıcı qəbul edir? Bəzi hallarda xırda marketlər qəbul etmir, xeyr. Etiraz bildiririk bizdə ki, yəni onları siz də bizə verirsiniz, biz də sizə veririk. Əgər biz qəbul edirsə, siz də qəbul eləməlisiniz. Verirsən, qaytarırlar gəlir ki, bu bizdə qəbul olunmur. Satıcı pulun qalığını xırda qəpiklə qaytardıqda götürürsünüz? Xeyr, mən lazım görmürəm o qədər xırda qəpiklərə girişməyə. Amma o bizə təzədən 1 qəpik, 3 qəpik, 5 qəpik, 2 manatı verəndə onu biz başqa yerə vermirik axı, verə bilmirik. Heç kim onu qəbul edəmir sonra. Deyilənlərdən belə aydın olur ki, satıcılarla yanaşı alıcılar da xırda pul götürmək istəmirlər. Ekspert Xalid Kərimli hesab edir ki, bu milli valyutaya hörmətsizlikdir. Onun sözlərinə görə, vətəndaşların ödəniş vasitəsi kimi xırda qəpiklərdən imtina etməsi qanun pozuntusudur. Qəpiklər və manatlar ölkədə ödəniş vasitəsi kimi bir mənalı olaraq qanunvericilikdə məcburi təsbit edilib. Yəni, vətəndaşlar ödəniş vasitəsi kimi bu qəpiklərdən istifadə edə bilərlər. Mağazalar, satıcılar niyə qəpikləri götürməkdən imtina edirlər? Gəldikdə isə bunun səbəbi nədir? Götürdükləri bu qəpiyi sonradan xırda şəkildə digər alıcılara qaytarmaq problemi yaşanır və məcburdur ki, bu qəpikləri yığışsın və sonra bunu aparıb banka təhvil versin. Bankların satıcılardan bu qəpikləri götürməməsi məsələsi də əgər varsa, bu da qanun pozuntusudur. Problem yaradan digər bir məqam, ödəniş terminallarında da xırda qəpiklərin daxil edilməsi mümkün deyil. Ödəniş terminallarının aid olduqları şirkətlərin məsələyə yanaşması isə odur ki, xırda qəpiklərlə ödəmə terminalların tez dolmasına və xidmət potensialının aşağı düşməsinə səbəb ola bilər.